Hər vaxtınız xeyir, hörmətli izləyicilər, hər birinizi salamlayıram. Birazdan bilirsiniz ki, yarım saatdan sonra deməli, bir qrup insanlar, bir qrup təbii ki, internet televiziyanın təbii ki, istifadəçiləri və konkret desək, o insanlar Mətbuat Şurası tərəfindən təbii ki, onlara müəyyən vəsiqələr verilib, jurnalistik vəsiqəsi verilib və onlar konkret heç bir halda Mətbuat Şurasından yəni belə deyək, peşəkar səviyyədə onların rəsmi lisenziyası hələ ki rəsmi olaraq verilməyib və deməli bunlar Milli Məclisin qarşısında, bilirsiniz ki, bu gün Milli Məclisin qarşısında qanun layihəsi 3-cü oxunuş qəbul olunacaq və bu gün onlar bu qanun layihəsinə etiraz edirlər və təsəvvür edin ki, media haqqında qanun layihəsini ən geniş izah edən Tərtər rayonundan millət vəkili seçilən Sahib Əliyevdir. Mən istəyərdim Sahib Əliyevi dinləyək, ondan sonra söhbətimizi davam edək. Hörmətli xanım sədir, dəyərli həmkarlar, gündəlikdəki bu məsələ, yəni media haqqında qanun layihəsi bizim ən çox reaksiya və deyərdim ki, həm də səs-küy doğuran qanunvericiliyə axtarmışlar. Reaksiya təbiidir, çünki söhbət 4-cü hakimiyyət haqqında qanundan gedir. Qaldırılan səs-küy isə əksər hallarda süynidir. Ya da bunu edənlərin bilgisizliyindən, qanunla detallı şəkildə tanış olmamalarından, tanış olanların da onun mahiyyətini tam anlamamalarından ürəkdir. Ən çox tənqid olunan gizli çəkiliş və səs yazmalarından istifadə onların yayılması haqda 21-ci, pek yayımı həyata keçirən platforma yayıncısı haqda 30-cu və jurnalist vəsiqəsi media resmi haqda 70-ci maddələr. Maddə 21 konstitusiyamıza insan hüquqlarının və əsas azadlıqların müdafiəsi haqda Avropa Konvensiyasına qarşı yönəlməyib, yenilik deyil, bizim indiki kütləvi informasiya vasitəsi haqda qanunda da, digər ölkələrinkində də var. Platforma yayıncısı haqda maddə internet televiziyalarına lisenziya vermək yox, onların multipleksə çıxışlarını təmin etmək və tənzimləmək üçün. İnternet televiziyalarından hər hansı biri bunu istəmirsə, istəməz. Kimsə onun fəaliyyətini həmin maddəyə dayanaraq dayandıra bilməz. Jurnalist vəsiqəsi haqda maddə də onun kimi. Kim o vəsiqəni almadan jurnalisti edəcəksə edəcək, buna qanunda hər hansı bir qadağa yoxdur. Ancaq mən istərdim ki, burada 70.5 maddəsi dəyişdirilsin. Jurnalistin bir redaksiyadan çıxıb başqasında çalışması onun jurnalistliyinin bitməsi anlamı daşımadığını, Media İnkişaf Agentliyindən aldığı vəsiqəni keçmiş iş yerinə təbir verməsi tələbinin qoyulması düzgün deyil. Bu tələb iş yerini dəyişdirilməsi haqda agentliyi bilgiləndirməklə əvəz olunmalıdır və vəsiqənin geri alınmasına ehtiyac durmaması üçün Media İnkişaf Agentliyi onu verərkən orada jurnalistin iş yeri qeyd edilməməlidir. Jurnalistin hansı media qurumunu təmsil etməsi haqda sənəd isə, indi olduğu kimi çalışdığı redaksiya özü verməlidir. Yeri gəlmişkən, redaksiya haqda 1.1.9 maddəsində də məncə dəyişiklik edilməlidir. Orada qeyd olduğu kimi redaksiya ancaq yaradıcı heyətdən ibarət bölmə deyil. Hər hansı bir media qurumunun fəaliyyətini təşkil edən strukturdur, məhzədir, yaxud da fərqdir. Yəni, cəmsi bir adam da redaksiya rolunda çıxış edə bilər və edirdir. Sonra burada 1.1.4-də media subyekti ilə ifadəsi də əlaqə olunmalıdır. Çünki 1.1.3-də media subyekti fiziki və hüquqi şəxs olaraq göstərilir. Fiziki şəxs deyəndə isə konkret fərq nəzərdə tutulduğundan jurnalist fiziki şəxslə fəaliyyət göstərə bilməz. Fiziki şəxslə fəaliyyət göstərir. Maddə 14.1.4-də açıq sözü götürülməlidir. Niyə? Onlayn toplantıda səbəbini demişdim. 14.1.6-ya karikaturalardan sözü əlavə edilməlidir. 14.1.12-də digər xurafələr sözü yerinə məncə xurafəçilik yazılmalıdır. Təbii ki, hər bir qanunda olduğu kimi burada da məhdudlaşdırıcı maddələr var. Ancaq onlar medianın idarə edilməsi deyil, cəmiyyətin maraqlarının qorunması üçün. Medianın nə cür idarə olunduğu, bu qanunla bağlı səs-küy qaldıranların bəzilərinin qrant aldıqları çevrələrin yetkiləri siyasətdən bəri. Ona yerindən arzulanmayan görüntülər yaydığına görə 2001-ci ildə Əfqanıstanda,
2008-ci ildə isə İraqda Qətərin Əl-Cəzirə televiziyası müxbir bürosunun necə raketə vurulduğunu, Qətdə Raşa Tudey kanalına qarşı tətbiq edilən sanksiyaları unutmamışıq. Donald Trump'ın ölkəsinin əsas aparıcı kanal və nəşirlərini fake news-cuqda suçlandırmasından da çox vaxt keçmir. Həm də bəziləri qlobal media funksiyası yerinə yetirən həmin TV və nəşirlərin elə ölkəmiz saxta informasiya yaymaların arxasında da onların idarə edildikləri çevrələrin durduğunu səhvçülər bilməmiş olmazlar. Burada bir daha ona deyim ki, hazır ki qanun bizim vətəndaşların zərərli, təhlükəli, saxta informasiyadan qorunmasını yumşaq desək tam təmin edir. O sırada Azərbaycanın media məkanı üçün ən önəmli təhdidlərin qarşısını almaq gücündə deyil. Avropanın aparıcı demokratik ölkələrinə biri olan Almaniyada kütləvi və elektron informasiya vasitələri haqqında federal qanun olmadığı halda hələ 2007-ci ildə telemedia, 2017-ci ildə isə sosial şəbəkə haqqında qanunlar hazırlandı. Birinci qanun elektron mağazalar, onlayn aksiyonlar, axtarış sistemləri, internet poçt xidmətləri, informasiya portalları və onların çatları, onlayn adlar, ikinci isə təkcə sosial şəbəkəni deyil, WhatsApp kimi Messenger, Dropbox kimi saxlar xidmətlərini də aid edir. Deməli, dinlədiniz yəqin ki, və bəzi mən burada razılaşmadığım nəqam nə idi? Deməli, bu millət vəkili Tərtər rayonunda deputat seçilib, millət vəkili seçilib və giriş sözündə xüsusi dinlədiniz ki, burada Əfqanistandan, İraqdan, yəni geridə qalmış avtoritar ölkələrdən və totalitar cəmiyyətlərdən danışır. Və sonra Amerika Birləşmiş Ştatlarında baş verənlərdən danışır. Görünür, bu Lider televiziyasında çalışıb və Lider televiziyası bilirsiniz ki, sonrakı dövrdə məlum oldu ki, Heydər Əliyev fondunun, daha doğrusu Sevil xanım Əliyevanın təbii ki, dəstəyi ilə yaradılan bir media olub və o vaxtı Heydər Əliyev Azərbaycan Respublikasının 3-cü prezidenti Lider TV-nin açılışında iştirak edib. Əsas bir məsələnin xüsusi qeyd edeyim ki, 14-cü maddədə nələr qeyd edilir və nəyə görə mən belə bir başlıq ortaya qoydum ki, əslində bu mitingi təşkil edənlər Rusiyanın sifarişini yerinə yetirirlər. Çünki burada nələrdən qeyd olunur, nələr öz əksini tapıb, onu istəyirəm insanlara çatdırım. 14-cü maddənin bütün hissəsini mən istəyirəm oxuyam. Birinci maddədə deyilir ki, mediada dərc olunan, yayınlanan informasiya aşağıdakı tələblərə cavab verməlidir. Azərbaycan Respublikası Konstitusiyası quruluşunu zorla dəyişdirilməsi, ərazi bütövlüyünün parçalanması, hakimiyyətin zorla ələ keçirilməsi və saxlanması, kütləvi ixtişaşlara açıq çağırışlar edilməməlidir. Amma biz görmüşük ki, ümumiyyətlə Azərbaycanda keçirilən son Xalq Cəbhəsi partiyasının xüsusilə 1-ci Qarabağ qazisi və Gədəbəy rayon icra hakimiyyətinin keçmiş sədri hörmətli Salih Rüstəmlinin azadlığına aid mitinglərdə jurnalistlər 2 dəfə təbii ki, bu icazəsiz və Konstitusiyanın 49-cu maddəsinin əsasında dövlətin strukturlarına, xüsusilə Daxili İşlər Nazirliyinə və icra hakimiyyətinin xəbəri olmadan bu aksiyanı təşkil eləmişdi və bu aksiya zamanı jurnalistlər də müəyyən dərəcədə polis əməkdaşlarının fəaliyyətinə, onların ictimai yaşayışının işlərinin, yəni ictimai yaşayışı görülməsinə mane olmuşdu və burada bir növ ixtişaşlar da yaratmışdı. Digər tərəfdən burada ərazi bütövlüyünün parçalanması məsələsi var. Məsələn, xüsusilə Azərbaycanda bəzi etnik qruplar var, məsələn, talışlar, digərlər və bu əslində Azərbaycanın ərazi bütövlüyünü tam olaraq, məsələn, ləzgilərdir, onlardır. Məsələn, bəzən görürük ki, hətta ana dilimizə belə dəyər verilmir. Yəni, onlar öz dillərində ifadə azadlığından istifadə edirlər. Təbii ki, bu bilirsiniz ki, 92-ci ildə Əbifəz Elçibəyin dövründən başlayaraq bu multikultural dəyərlər çərçivəsində baxılan bir şeydir, amma bəzən jurnalistlərimiz hətta dilimizin bütövlüyünə bir zərər vururlar və bu da bir növ ərazi bütövlüyünün parçalanmasına gətirib çıxaran bir şeydir. Digər tərəfdən burada qeyd edilir, Azərbaycan Respublikasının dövlət rəmzlərinə hörmətsizliyə yol verilməməlidir. Məsələn, dəfələrlə şahid olmuşuq ki, Azərbaycan Respublikasının